Əziz dostlar, Dərələyəz TV-nin ziyalılarımızı tanıyaq, tanıdaq rubrikasının bugünkü qonağı əslən Dərələyəz mahalının Keşikgənd rayonunun Ələyəz kəndindən olan tarix elmlər doktoru, professor Zeynal Həsənəliyevdir. Salam Zeynal müəllim, xoş gördük. Zəhmət olmasa özünüz haqqında məlumat verərdiniz. Mən Ermənistanın Dərələyəz mahalının Ələyəz kəndində anılmışam. Orta məktəbi 7-ci sinifə qədər Ələyəzdə oxumuşam. 9-u 10-u isə Qoşu kəndə getmişik. Çünki bizim kənddə orta məktəb yox idi, tam orta məktəb yox idi. Məktəb illərim çox qəribə keçmiş mənim. Yaxşı oxumuşam. Mən məktəbin öz fəaliyyət dərnəyində məşhur bir ad qazanmışdım. Vaqif Pesində Ağamə Şah Qacarovunu aparmışam mən. İndiyə qədər xatirimdə qalır. Həmən bu saatda mənə o vaxtı baxanlar bir saatda mənə Qacarovuya çağırırlar. Orta məktəb bitirəndən sonra Bakıya gəlmişəm. Gəldim, həmən ili konkursa düşdüm, qəbul ola bilmədim və getdim əskərliyə. Əskərliyə getdim, əskərdən gələndən sonra yenə Dərələyəzə qayıtdım. Oradan Beşik Təsərrüfat işində işlədim biraz. Sonra dözə bilməmişdim, gəldim Bakıya. Həmən ilə hazırlaşdım və Bakı Dövlət Universitetinin Tarix Fakültəsində qəbul oldum. Tarix Fakültəsində oxumadım, oxudum. Axşam şubəsində oxudum və eyni zamanda Bakı Dövlət Universitetində işə girdim. Uzun müddət Komsomol təşkilatında işlədim Bakı. AXÇ deyil bizə. AXÇ-də Komsomol təşkilatının katibi oldum. Və Tarix Fakültəsini qutardım. Və qutarandan sonra Qədim Dünya və Orta Əsrlər Tarixinin kafedrasında demək ki, laborant keçdim. Laborant işlədiyim dövrlərdə elm iş götürdüm. Və elm işi, demək ki, Alman səyyahı Adam Aliyarı məlumatları əsasında bir elm iş yazdım. Və vaxtında da müdafiə elədim. 82-ci ildə demək ki, həmən fakültəyə müəllim təyin olundum. Uzun müddət işlədim. Sonra isə 99-cu ildə verdilər Beynəlxalq Münasibətlər Fakültəsinə. Orada bir uzun müddət işləyəndən sonra həmən fakültədə mənə dekan müavini təyin edilər. Dekan müavini təyin edən gündən demək, bizim dekanda Sədər bəlində o işə gəlib getmirdi, elə mən əvəz elədim 5 il. 5 ildən sonra mən dekan təyin edilər. Demək ki, tam 20 il mən o vəzifədə işlədim Beynəlxalq Münasibətlər Fakültəsində. Doktorluq müdafiə elədim. Yine Səfəvi dövlətindən, Səfəvi dövlətinin beynəlxalq əlaqələrinə mövzusunda doktorluq müdafiə elədim. Və hal-hazırda 20 ildən sonra, 20 il heç mənim işləməyimə ixtiyar da yoxdur, çünki 5 ildən bir seçkiydi bizdə. Ancaq mənim görünür ki, iş təcrübəmə görə məni həmişə saxlayıbdılar, 20 il işlətdilər. Və nəhayət ərzəmdən çıxdım və yine məni buraxmadılar. Hal-hazırda Bakı Dövlət Universitetində məsləhətçi professor kimi fəaliyyət göstərdim. Orada olan tarixi abidələrlə bağlı, yer-yurd adları ilə bağlı xatirinizdə nələr qalır? Zəhmət olmasa onlardan danışın. Bizim Dərələyəzdə 7 kənd təmiz sırf müsəlmanlar kəndidir. Erməni qarşı yox idi. Amma bir neçə kənd varsa, orada erməni müsəlman vardı, o Sallı, Hors kəndləri vardı orada, onlar. Demək, bizim çox şey qəribədir. Bizim kənd Ələyəz mənası əyləngəz mənasındadır. Biraz yuxarı çıxsan Qovşuq kəndi. Arpa çayının, bulaqların qovuşduğu yerdir, Qovşuq kəndi. Sol tərəfdə, demək, ay səsi deyirlər. Sağ tərəfdə qabaqlı, qarşıla, qabaqla mənasındadır. Yuxarı çıxırsan Gülüdür. O qədər güllarələr çıxır, elə abid Gülüdür. Solda Qaraqaya vardır. Ondan yuxarı Gədikbənk, Gədikdən ərəbdir, Gədikdən bənk deməkdir. Bu yerləri mən yaxşı tanıyıram, çox tarixi abidələr vardı orada. Orada Alban kilsələr vardı, hansı ki ermənilər öz adlarına çıxmışdı onları. Bütün o gözəl yaylaqlar, o gözəl dərələr,
Bütün hamısı müsəlman Azərbaycan adları idi. Yaylaqlarda olmusunuzmu Dəmirtəpədə? Dəmirtəpə. Ermənistandır vətənim, Dəmirtəpə mələyəzim. İstədim ki, biraz gəzim xəyalımda sidalar. İlhamımı aldım sizdən, doğma evim Ələyəzdən, Qalasirdən, könlüm istər sidalar. Yayın sərin, qışın soyuq, dərələrin dərin-dərin. Baharda sanki gəlib paltarını geyib dağlar. O dağlarda mən çox olmuşam, yaylaqlarda. Əməri yurdunda. Zeynal müəllim, vətən həsrəti deyəndə hansı işləri keçirirsiniz? Vətənə qayıtmaq istəyiniz varmı? İndicə bir sənə söz deyim, bütün bu neçə illərdir, bu saatdan yuxumda yalnız ərazi görürəm, biz evimizi görürəm. Zeynal müəllim, geriyə baxanda keçən ömrünüzü necə tərənnüm edirsiniz? Pis keçməyib ömrüm. Oxumuşam, işləmişəm. Gənclərə tövsiyəniz? Gençliyə tövsiyəm odur ki, bizim yaşımız keçdi. Bir arzum var, onlar geçsin dərələrcə. Bu vətənə görsünlər ki, nə gözəl yaylaqlar vardı orada, nə gözəl abidələr vardı orada, nə gözəl həyat vardı, təmiz su vardı, nə gözəl meyvələri vardı, nə gözəl qoz ağaçları vardı ki, bir qoz ağacından bir ailə dolanırdı bütün il. Bizim kənddə qala deyən bir qala vardı, Salçal qalası deyirdilər. Çox qədim bir qaladır. Aşağıda bir daş vardı, üstündə 5 barmaq şəkli vardı o daşın. Güya rəvətə görə İmaməli gəlir, hücum eləyir. Salçal o daşı atın qabağını kəsir. Belə rəvətlərdir onlar. O qalanı demək, təslim etmək üçün axtarıblar. Eşib dağıtlar ki, bu su hardan gəlir bura? Saxsı qablar tapdılar ki, akasiya su ora çəkmişlər vaxtı ilə. Mən o qalada özüm olmuşam. Böyük qaladır, çox qəşəng belə kabinələri vardı, yaşayış yeri olub həmişə. Dərələrcə gözəl ağsaqqalları vardı. Orada Mazan kişi vardı, məşhur. Bəhlul vardı orada. Mənim atam Mədət kişi vardı. Həsən kişi vardı. İbrahim kişi vardı. Demək bunlar ağsaqqallar sayılırdılar. Onlar el içində ad qazanmış adamlar idi. Biz burada demək ki, cəmiyyət yaratdıq burada. Dərələrcə qəzetin təşkil edək. Bunun da rəhbəri Rağub müəllim oldu ki, çox sağ olsun ki, o qəzetin ərsəyə gəlməsində böyük rol oynadı. Və nəhayət biz cəmiyyət yaratdıq, öncə ədliyyədən keçirdik. Məndən qabaq Həsən Mirzəyev ağsaqqallıq edirdi. Sonra o rəvnə gedəndən sonra məcburdular ki, mən onu əvəz edeyim. Vətənpərvərin təbliği cəmiyyət yaratdı, mənim sədriyəm saatında. İndi də cənab prezidentin əmri fərmanı ilə Qərbi Azərbaycan icması yarandı. Çox gözəl bir fəaliyyətimiz var. Hər dəfə mən Ağsaqqallar Şurasında üzvüyəm. Həmişə yığışır, məsləhətlər görürük. Və cənab prezidentin dediyi kimi gec-tez biz bu torpaqlara qayıdacağıq. Mütləq qayıtmalıyıq və prezidentimiz də sözünün üstündə durub və axırda da gedəcək, mən bunu bilirəm. Sən oralarda olmuşsan? Olmuşam. Mən 22 yaşımda oradan çıxmışam. Yatsın rastı su içmişsən? Yatsın rastdan, Bizdə o kilsələri da görmüşəm. O qayalıqları kəndin üstünə. Deyir, yassı bulaq üstə kəsək quzunu, daşlarının üstünü silək qozunu, kivişi, moru, qovşuq qozunu, dərməmiş bir kəllələrə aşağır. Qışda Ələzin mehmanı olsan, demirəm bu yerin qurbanı olsan, daş üstə kəkliyi, keçini görsən, bu ətək üstə köylə aşağır. Tamam olsun. Vardı, İlknaz Oranın birinci katibi. Biz öz fəaliyyət dərmənində repetisiya edirik. Bir qapı gəldi, savxoz direktorundan yedi kluba. Həmən momentdə biz açmışıq radionu, Neftçini Arat oynuyor.
Bir qaldı sual, mən qabaqdaydım, mənə qayıtıb deyirsə, kimi balet edirsən? Dedim, neftçinin. Dedi, ya, bəs sən burada yaşayırsan, dedim, nasıl yaşayırım, mən öz millətimi balet edirəm. O çox qəribə idi o. Belə başını buraya çıxıyırdı. Erəl Əziz mahalından deyərik, Məsəd Mirzəyev filologiya elmləri doktoru, professor idi. Ağsaqqalımız idi, çox ağıl adam idi, həm şair idi, həm sözü deyən idi, həm deputat olub uzun müddət. Onun bizə xidməti üstümüzə haqqı çox idi. Zeynal müəllim, bayaq şeir səsləndirdiniz. O şeir sizin öz şeirinizdə özünüz yazmışdınız. Çox sağ olun Zeynal müəllim. Allah razı olsun. Müsahibə üçün çox təşəkkür edirik. Dərəl Əz qəzeti adından, redaksiya heyəti adından sizə sağlam, uzun mənalı ömür arzulayırıq. Allah sağ olun versin Zeynal müəllim.